Birinci sualımız belədir. Uçan qaya parçalarına nə deyirlər? Matador yoxsa asteroid? Hə, asteroid. Asteroid. Birinci sual düzgün cavab verdilər. İndi özlərini təqdim etsinlər. Adınız? Əminə. Əminə? Zülfiyə. Əminə bir də Zülfiyə. Əminənin 12 yaşı, Zülfiyənin isə 16 yaşı var. İndi keçək ikinci sualımıza. Bu heyvanlardan hansı daha sürətlə qaçır? Şir yoxsa gepard? Gepard. İkinci sualda düzgün cavab verdilər. Keçək indi final suala. Əgər bu sualda düzgün cavab tapsalar, Bəhrəm Bağzadədən kitab hədiyyəsi qazanırlar. Üçüncü sualımız variantsızdır, yəni şifahi cavab verməlisiniz. Bizi kim yaradır? Allah. Allah! Final sualına da düzgün cavab verdilər və artıq Bəhrəm Bağzadədən kitab hədiyyəsi qazandılar. Kameraya baxın. Easy no need if you go down. Drop that run that this away from.